Və sonda bugün Kənd Təsərrüfatı Nazirliyinin təşkilatçılığı ilə paytaxtda kənddən şəhərə həftə sonu yarmarkası təşkil olunub. Yarmarka Gənclik metro stansiyasının yanında səhər saat 9-dan axşam saat 19-a dək fəaliyyət göstərir. Yarmarkanın təşkilində əsas məqsəd yerli fermerlər üçün alternativ satış kanalı yaratmaq, eyni zamanda şəhər sakinlərini təbii, yerli və sağlam kənd məhsulları ilə təmin etməkdir. Satışa çıxarılan məhsulların keyfiyyətinə Qida Təhlükəsizliyi Dövlət Agentliyi nəzarət edir. Kənddən şəhərə yarmarkası bu dəfə də yeniliklə vətəndaşların xidmətindədir. Belə ki, artıq yarmarkadan alış-veriş edənlər fermerlərlə həm nağd, həm də nağdsız şəkildə hesablaşa biləcəklər. Başqa yerdə məsələn 2 manat olan gilas, hal-hazırda burada 1.20, 1.50-yədir gilas. Ərik olsun, başqa yerdə 3 manatdır, 3.50-dir, burada 1.50-yədir ərik. Yəni ki, çox fərq edir. Yəni 100% 50% düşür aşağıda, yəni ki 3 manat olan ərik bir dəqiqə 1.50-yədir. Məhsulların keyfiyyəti necə? Çox gözəl, qəşəng, baxırıq da, dayan baxıb alırıq. Bu dəfəki yarmarkada müxtəlif regionlardan 50 fermer iştirak edir və onlar ümumilikdə 80 çeşiddə kənd təsərrüfatı və qida məhsulunu satışa çıxarıblar. Məhsulların qiymətləri birbaşa fermerlərin özləri tərəfindən müəyyənləşir. Fermerlər üçün yaradılan bu şərait tamamilə ödənişsizdir. Yəni onlar ödənişsiz şəkildə piştaxta, tərəzi, soyuducu, önlük və s. ləvazimat və avadanlıqlarla ödənişsiz təmin olunduğuna görə qiymətlərdə də digər topdan satış və pərakəndə satış məntəqələrindən daha münasib qiymətə təklif edir burada fermerlər öz məhsullarını.